dövlətin üst üzərindən öhdəliyi düşür ki, həmin hüququmuzu təmin etməyə bizə şərait yaratsın. Yəni, imkan versin ki, biz o hüququmuzu həyata keçirək. Yəni, ondan ibarətdir ki, bu dövlətin öhdəliyi, mən rahatça evimdə oturum və şəxsi həyatımı yaşayım və yaxud da kimdənsə yazışım və bu bilim ki, bu təhlükəsizlik sabah yayılmayacaq. Şəxsi həyat bu son zamanlar tez-tez eşitdiyimiz və istifadə etdiyimiz ifadədir. Şəxsi həyat artıq, yəni son aylar ən çox istifadə olunan hüquqdur. Artıq mediada da, sosial şəbəkələrdə də şəxsi həyatla bağlı müzakirələrin gündəm olduğunu görəcəksiniz. Yəni, son zamanlar görəcəksiniz ki, artıq mediada şəxsi həyat hüququ nədir, necə pozulur, müdaxilələr necə baş verir, bu barədə yazılar gedir və yaxud da sosial şəbəkələrdə, şərhlərdə artıq vətəndaşların, sosial şəbəkə istifadəçilərin şəxsi həyat hüququndan danışdığının şahidi olacaqsınız. Bəs necə oldu ki, şəxsi həyata hörmət hüququ bu qədər çox müzakirə obyektinə çevrildi? Yəni, insanlar zaman-zaman düzdür şəxsi həyata müdaxilə ilə bağlı, pozuntularla bağlı mediada məlumatlar var idi. Lakin ən çox bizim hallandırdığımız azadlıq hüququnun pozuntusu, işgəncəyə məruz qalmamaq hüququ və yaxud da sərbəst toplaşmaq, ifadə azadlığı kimi hüquqlarımızın daha çox pozulduğunun şahidi olurduq. Mediaya da baxsanız, en sayda misallar var, vətəndaşların şikayətləri var ki, həmin bu hüquqlar pozulur. Lakin son aylar, xüsusilə də mart ayında bu hüququn yenidən gündəmə gəldiyinin şahidi olduq. Bəs nə baş verdi? Çox sadə şəkildə deyim ki, martın 8-dən başlayaraq bir qrup aktivistin sosial şəbəkələrdə hesablarının ələ keçirilməsi, Gmail ünvanlarının ələ keçirilməsi, şifrələrin ələ keçirilməsi barəsində məlumatlar yayıldı və həmin aktivistlər də sonradan elan etdilər ki, onların həqiqətən də sosial şəbəkə hesabları, Gmail ünvanları, digər deməli, hesabları ələ keçirilib və biz özümüz də şahidi olduq ki, bir neçə aktivistin eyni vaxtda hesabları ələ keçirildi və şəxsi yazışmaları, video görüntüləri, foto şəkilləri, bəzən hətta intim görüntüləri və videoları artıq sosial şəbəkəni bürüdü. Bu hadisədən sonra artıq insanlar yavaş-yavaş şəxsi həyat sözünü, ifadəsini işlətməyə başladılar və heç çox keçmədi ki, digər bir tənqidçi şəxsin, yaxın qohumunun şəxsi intim görüntülərinin yayılması barəsində məlumatlar yayıldı, yenə sosial şəbəkələrdə. Və bunun da arxasınca, heç yenə çox da uzun çəkmədi, elə bütün hadisələr mart ayına təsadüf edir. Martın 28-də artıq digər bir müxalifətçi şəxsin, yaxın qohumunun şəxsi intim videolarının yayılması artıq gündəmi əməlli başda sirkələdi və artıq təsəvvür edin şəxsi həyat barəsində heç bir bilgisi olmayan və yaxud da heç bu barədə danışmağı sevməyən şəxslər belə artıq şəxsi həyata hörmət hüququndan danışmağa başladılar və yazmağa başladılar. Hər kəs artıq ətrafımızdakı insanlar, çevrəmizdəki insanlar, yerli beynəlxalq təşkilatlar bu hüququn pozuntusunu pisləməyə başladı. Hətta siz sosial şəbəkələrdə də görəcəksiniz ki, insanlar həqiqətən də artıq şəxsi intim görüntülərin yayılmasına sanki əsəbləşdilər və bu onları ciddi-ciddi narahat edirdi. Çünki artıq açıq şəkildə şəxsi həyata müdaxiləni görürdülər. Və nə baş verdi? Gördülər şəxsi həyata hörmət hüququnun pozuntusunu və siz mənə deyə bilərsiniz ki, sosial şəbəkələrdə həmin o şəxsi intim görüntüləri yayılan şəxsləri qınayan və yaxud da onları pisləyən yazılar da var. Amma təsəvvür edin ki, son hadisələr insanların artıq həqiqətən də şəxsi həyatda hörmət hüququna daha ciddi yanaşdığını görəcəksiniz. Məsəl üçün, vaxt var idi, 2012-ci ildə ən böyük şəxsi həyata müdaxilə baş vermişdi. Hamınız şahidi olmuşduq, jurnalistin şəxsi intim görüntüləri yayılmışdı. Amma o zaman
zamandan bu zamana artıq insanların görüşləri dəyişib. Bu sevindirici haldır əlbəttə ki. Artıq insanlar başa düşür ki, intim görüntülər, şəxsi yazışmalar, fotolar və s. hansı ki şəxsidir, onlar yayılmamalıdır. Bu artıq hüququn pozuntusudur. Buna müdaxilə olmamalıdır və həmin o qınayıcı şərhlər yazan insanların əksəriyyəti real insanlar deyil. Əslində saxta səhifələrdən yazdıqlarının özüm şəxsən də müşahidə etmişəm və belə nəticəyə gəldim ki, real insanlar həqiqətən də bu hüququn pozuntusunu pisləyirlər və başa düşürlər ki, şəxsi həyata müdaxilə etmək olmaz. İndi gəlin görək, şəxsi həyat nədir? Şəxsi həyat deyəndə bu insanlar, vətəndaşlar nəyi anlamalıdırlar? Şəxsi həyat anlayışı o qədər geniş anlayışdır ki, yəni elə bizim konstitusiyamızda da bir neçə maddəni biz şəxsi həyat fonunda təqdim edə bilərik. Məsəl üçün, şəxsi toxunulmazlıq hüququ, təhlükəsiz yaşamaq hüququ, ailə sirrinin, şəxsi həyat sirrinin qorunması hüququ, fərdi məlumatların toplanması ilə bağlı məsələlər, sağlam ətraf mühitdə yaşamaq, tibbi yardım almaq hüququ, mənzil toxunulmazlığı, görün nə qədər geniş aspektdədir bu şəxsi həyat hüququ. Və bizim Konstitusiyada və 2002-ci ildə Avropanın insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında konvensiyamızı ratifikasiya etmişik və orada da 8-ci maddə bizə özümüzün şəxsi həyata hörmət hüququmuzun olduğunu göstərdi və şəxsi həyata hörmət dedikdə artıq şəxsi həyat, ailə həyatı, mənzil toxunulmazlığı və yazışma sirrinin olduğunu başa düşdü. Yəni, belə 4 aspektdən mən konkretləşdirdim, amma hər bir sahənin özünün də çox geniş çevrəsi var. Məsələn, şəxsi həyat dedikdə biz fiziki, mənəvi, psixoloji tamlığımızı və yaxud da yalnız bizə aid, yalnız bizim, yəni başqalarına yaymadığımız məlumatlar və identikliyimizi təsdiq edən, məsəl üçün, məlumatlar şəxsi həyat hissəsinə aid edə bilərik. Hələ onlar özləri də öz aralarında geniş sahələri əhatə edirlər. Təsəvvür edin, ad, soyadımız, geyindiyimiz, yəni xarici görünüşümüz, paltarlarımız tutaq ki, və yaxud da cinsi orientasiyamız, digər şəxsi həyatımız, bunlar hamısı təsəvvür edin ki, hətta uşaqlarla bağlı münasibətlər, ailə daxili zorakılığa məruz qalan insanlara olan münasibətlər, bizim sağlamlıq hüququmuz, tibbi yardım almaq hüququmuz, əlillik dərəcəsi almaq, vətəndaşlıq məsələləri. Təsəvvür edin, necə geniş çevrəsi var, ətraf mühit barəsində məlumat, sağlam ətraf mühitdə yaşamaq hüququmuz, bunlar hamısı böyük bir çevrədir və hamısı şəxsi həyat adı altında birləşir və insanlar başa düşməlidir ki, görün onların necə geniş şəxsi həyatları var imiş və artıq yavaş-yavaş da mən belə başa düşdüm ki, cəmiyyət də artıq buna açıqdır və bu hüququ araşdırmaq istəyir, müzakirələr gedir, mediada da məlumatlar gedir və bu çox yaxşı halda artıq bilirlər ki, onların bir şəxsi həyatı var. Sonra şəxsi həyatdan o birisi şəxsi həyat, ailə həyat, ailə sirri, ailə hüququ, sonra gəlirik mənzil toxunulmazlığı, yazışma sirri. Bunlar hamısı da özləri ayrılıqda, özlərinin geniş çevrələri var. Düzdür, ailə hüququmuzda, ailə sirrimizdə çox da geniş deyil. Şəxsi həyat fonunda çox da geniş deyil. Orada cütlüklər, valideyn-uşaq münasibəti, uşaqlar, bacı-qardaş, nənə-baba və s. münasibətlər tənzimlənir. Məsəl üçün, ailə dedikdə tək nigahda, nigah daxilində olan münasibətlər yox, nigahdan kənar olan münasibətləri də, məsələn, Avropa Məhkəməsinin prezidentlərinə baxanda onlar onu ailə hüququ çərçivəsində təqdim edirlər. Və yaxud da mənzil toxunulmazlığı hüququ, bu bizdə cinayət işlərində daha geniş yayılıb. Biz bunun şahidi oluruq bəzən mənzil toxunulmazlığı hüququnun pozuntusuna. Mütləq və elə konstitusiyamızda da göstərilib ki, yalnız məhkəmə qərarı olduqda şəxsin mənzil toxunulmazlığı məhdudlaşdırıla bilər. Amma görürük ki, məsələn, bəzən heç bu hüquqa riayət olunmur. Yəni təcrübədə bu görsənir. Amma demək
düşünmək ki, mənzil toxunulmazlığı hüququmuz var və insanlar marifləndikcə bunu başa düşəcəklər və bu hüququn təmin olunmasını istəyəcəklər əlbəttə ki. Digər bir hüquq, əsas hüquq bəlkə də bu son vaxtlar daha çox yayılan hüququmuz yazışma sirrinin toxunulmazlığıdır. Bura nə daxildir? Yazışmalarımız, telefon danışıqlarımız, poçt, teleqraf göndərişlərimiz, məktublarımız, yəni bu da geniş sahədir və xüsusilə də qorunur. Təsəvvür edin ki, hətta həbsdə olan şəxslərin belə şəxsi həyatları ayrıca qorunur, yazışma sirri ayrıca qorunur. Yəni, hüquq çox genişdir, təbii hüquqdur və çox geniş aspektləri əhatə eləyib. Ona görə şəxsi həyat dedikdə bu geniş hüquq sahəsi nəzərdə tutulur və sonra biz artıq onu praktikada bölmək məcburiyyətində qalırıq. Və ən əsası, bu hüququn olması çox yaxşıdır, amma konstitusiyada yazılması, konvensiyasında yazılması da çox yaxşıdır. Bəs bu hüquq necə məhdudlaşdırıla bilər və yaxud da dövlətin öhdəliyi nədir? Hüququn məhdudlaşdırılması mümkündür qanunvericilikdə göstərilən hallarda. Əlbəttə ki, yol verilən halda hüquq məhdudlaşdırıla bilər. Bəs pozularsa nə baş verəcək? Bax, bu insanları narahat edir. Son hadisələrdə də mən müşahidə etdim ki, insanlar çox narahatdırlar və onlar bu hüququ pozan şəxslərin müəyyən edilməsi və məsuliyyətə cəlb edilməsini istəyirlər. O belə də olmalıdır əslində. Elə dövlətin öhdəliyi də odur. Əgər konstitusiyada bu maddəni yazırıqsa, deməli, avtomatik dövlətin üzərindən öhdəliyi düşür ki, həmin hüququmuzu təmin etməyə bizə şərait yaratsın. Yəni, imkan versin ki, biz o hüququmuzu həyata keçirək. Yəni, ondan ibarətdir ki, bu dövlətin öhdəliyi, mən rahatca evimdə oturum və şəxsi həyatımı yaşayım və yaxud da kimlənsə yazışım və bu bilim ki, bu təhlükəsizdir, sabah yayılmayacaq. Və təsəvvür edin ki, bizim cinayət məcəlləmizdə də bir neçə maddə var ki, xüsusilə də şəxsi həyata müdaxilə ilə bağlı o bu halları cinayət hesab edir və bunun üçün azadlığa məhrum etmə cəzası da müəyyən edib. Yəni, dövlətin üzərinə öhdəlik də o zaman düşür ki, əgər şəxsi həyat pozulubsa, artıq dövlət birbaşa müdaxilə etməlidir və dərhal bu hüququn pozuntusunu aradan qaldırmalıdır, təmin etməlidir ki, insanlar şəxsi həyatlarını rahatçılıqla həyata keçirsinlər. Çünki bu, onların yaşamaq və inkişafı üçün çox önəmli hüquqdur. Dövlətin digər bir öhdəliyi odur ki, pozuntu baş veribsə, buna dərhal müdaxilə etməlidir. Düzdür, son zamanlar bu sahada biraz problemlərlə üzləşirik, amma ümid edirəm ki, bu çətinliklər aradan qalxacaq və çünki, məsələn, mən uzun müddətdir şəxsi həyata müdaxilə ilə bağlı işlər aparıram və çox təəssüf ki, biz pozitiv cavablar ala bilmirik. Amma ümid edirəm ki, yəni getdikcə artıq cəmiyyət kimi dövlət də inkişaf edəcək. Yəni bu hüququn pozuntusunu gördükcə o da inkişaf edəcək və pozuntunu törədən halları aradan qaldırmaq üçün müəyyən hərəkətlər edəcək. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.